Herkese salam, kanalıma hoş geldiniz. Zahir Bəxşəliyev həyat yoldaşı Günayla beraber bu dəfə canlını anası Dilavər xanımın evinden açıb. Sözü gedən video görüntünü sizlere təqdim edirəm. Buyurun izleyin kanalımı, izləmədə qalın. Çok sevirəm, sana çok sağ olun. İndi bunu koyalım. İstirsən elə mama bundan kəsək, yox. İstirsən ondan kəsək, yox. Ha, sağ ol. Bu da final yağıdır da. Ha. Ha. O da ondan. Yazılar oxşuyursunuz. Doktor yazır, Rəşadçı olan. Eşk olsun, gözəl anamıza. Doktor, dur gəl sən. Gəlin çay içməyə, gəl. Siz gələn ağzı olacaq. Doktor, Rəşad, gəl buraya. Sən gəlib bu Qarabağı aşından yeməsən. Rəşad, buna bax, Rəşad. Rəşad, bir dənə buna bax. Dur gəl bizə. Vallahi düz deyirəm, dur gəl. Tez gəl, gözləyirik səni. Vallahi. Hoş gəlin, hoş gəlin. Gözümüzdə yeri var. Can. Doktor, gəl gələn, Rəşad, gəl. Vallahi düz deyirəm. Gəlir, gör yazır gəlirəm. Doktor, yazın mən oxuyum, hələ ki yazmayıb. Salam. Lerikdən salamlar, Kalugadan salamlar. İndi bir qaşıq ondan tökəsən, bir qaşıq. Xaşaxunadan salamlar. Aleyküm əsəlam. Hamı qızı soruşur, 14 yaşında i̇nşallah qızı. Sabah bir xəbər olacaq inşallah. İnşallah, inşallah ondan köməkliyinə. Bəh, bəh, süpürdü. Ha, göstərirəm sizə ki. Necə eləyir, qoy belə çəkim ki, hər şey görürsün. Gerek səbrindən eləyəsən. Səbirsizdəndir. Siz çox gözəl oğul, gözəl ata və həyat yoldaşısınız. Nümunəsiz, Allah sağ korusun. Sağ olun, teşekkür ederim. Çok sağ olun. Sağ olun. Nurayna, mən sizə bir şey deyim, tam səmimi deyirəm də. Mamam bizim bütün hamımızın tərbiyəsi ilə xüsusi olaraq mamam məşğul olubdur. Mənim papam iş adamı olub, biznes adamı olubdur. Ora qaçıb, bura qaçıb, böyük işlərlə məşğul olub, çox böyük biznesləri olubdur, böyük işləri olub. Bizim xüsusilə tərbiyəmizlə, təhsilimizlə, hər şeyimizlə mamam məşğul olub. Mamam ailə qurandan bir 15 il hə işləmədin də sən. 15 il mamam işləmədi. Ancaq bizim böyüməyimizə, bizim təhsilimizə orta məktəbə getmişəm. 10 il 5 il hərəsi ilə institutu bitirənə qədər. İndi də ailə əldi gən onlarla. Tək ümumiyyət biz qonşu uşaq ilə də çölə oynamağa boşlamamışam bunları. Nə bağçıya, nə hamısını özüm baxmışam. Da bizi nə bağçıya qoy. Heç bir məktəbə pasiyanla ardımızca gəlib gedib. Universiteti oxuyanda həftədə bir dəfə, iki gün, hər həftənin sonu, 6-cı bazar günü mamam Bakıdaydı. Yemək, içmək, qazanda, payı, püşü, bişirirdi, bir həftəlik yeməyi gətirirdi. Bax, həmişə belə olub, həmişə dalımızca qaçıbdı, həmişə. Hətta mən yadımdadır ki, mən bacımla qardım, birdən məsələn donunu geyinəndə, biraz məsələn belə deyək də, hansısa paltarı yerini verdi, qoy birdən mamama zəng vurun. Biz Bakıda, mamam da rayonda. İndi onun nə bilirdi ki, biz nətər geyinib çıxacaq, nətər qayıdacaq evə, nə necə olacaqdı, nə bilə bilərdi də. Siz təsəvvür eləyin, biz elə bilirdik ki, o belə hər yerdə bizi qlazoqla baxırdı. Yəni belə. Nəzarət var. Zəh vururduq mamama. Mamamdan icazəsini alandan sonra, hələ Şuşada belə, məsələn, bir də gördüm ki, qardaşım idmana getmək istəyirdi, Bəxtiyar. Mamam yox deyirdi, Bəxtiyar biraz tərs idi. Çıxırdı, otururdu çölü, mamam dalınca getmirdi. Bilirdi ki, uzaq başı blokun tərəkənində oturub orada. Otururdu, yalandan vaxt gedirdi, gedirdi, gedirdi. Axşam üçünə gəldi ki, getdim, idmana gəldi. Mamam da bilirdi ki, o getməyib də oradadır. O, qorxu deyildi, bir sən... Baham ona, Ayham yazır ki, ona görə belə olmuşsan da, qurban olaram sən doğan anıya, vətəninə, millətinə, əsil xeyirli övlad, əllərindən öpürəm Dilavər ananın, Dəniz İsmailzadə, Allah qorusun sizi, yəni, çox sağ olun. Yəni, bu nəyəsə görə deyilən sözlər deyil, bu bizim evin qayda qanunudur, bizim ailənin qayda qanunudur, onu mamam özü qoyub o qayda qanunu. Nə danışıramsa, nə qanun qonuşamsa, o danışılır. Bir dənə əyən, bir də görürsün bizi tanımayanlar deyir, mamasını tanıyıram Füzuldəndir, ya imişləndir, əmalım, yox. Demeyin, bildiğinizi deyin, bəli. Mən çox belə strok adam olmuşam uşaqlarıma qarşıda. Mən yoldaşım elə bir dəfə əlin qaldırıb uşağa
bir çırpma vurmuyor. Ama Allah rahmet eylesin. Senden korkurduk. Atlarından korkurduk. Bir olmasa bir günleri zahar olmazdı. Koçunun günleri. Yani o manada değil ki mesela bizim için Azerbaycan'ın her bir bölgesi güzeldir. Yani İmişlimiz de, Füzulimiz de, Qarabağımız da, Naxçıvanımız da. Yani deyir ki, olanı demek lazımdır. Gel deyirler oradan bir gel deyirler ama olanı demek lazımdır. Ama normaldır da, meşhur adamlar için hemşe neyse deyirler. Normaldır bence. Hamı istiyor ki o bölgeden olasan. Yani normaldır. Yaxşını kim görürse fikirləşir ki onun tərəfindən. Şükür Allah'a. Şükür Allah'a. Buna göre şükürler olsun. Çok sağ olun Nermin Şükürzadə. Ben bugüne kadar teşekkür ederim. Hoş sözler için. Kaydaları gedir. Yazdığı o kaydalar var. Yadımdadır ki... Hamı resepti soruşur. Birazdan yazacağım. Birazdan yazacağım. Finalın atmaları. Resepte de hazır. Resepte de gedir burada. Kulak aslında. Demeli, həmişe... Mən orta məktəbdə oxuyanda mamam həmişə bizə inşa verəndə imla bilirik ki, məsələn, müəllim deyir, diktə eləyir, sən yazırsan, inşa bilirik ki, sən öz beyninin məhsulunu qoymalısan da ortaya. Gəlirdim, otururdum, fikirləşirdim ki, mama, bax, məsələn, bağban haqqında, məsələn, bağça haqqında deyiblər, nə bilim, nə haqqında deyiblər, bir dənə başlıq ver, bir dənə başlıq ver, dalı özü gələcəkdir. Mamam bir cümləni elə yazırdı, bax, bizim həyatımıza da başlangıcı... Hamısını mamam yazıb və ardı da gəlir. Allah cəmiyyətlərə rəhmət eləsin. Təbii ki, kişi olaraq atam evdə qazanıb, gətirib, qazançılı insan olub və bugün də biz onun çörəyini yeyirik. Təsəvvür edin ki, biz bugün də, mən də, qardaşım da hələ atanın qoyduğu o çörəyi yeməkdəyik. Mən bunu biləsiniz. Yəni, nə qoyub gedibsə bizim üçün, hələ ki biz ondan yeyirik də, belə deyir, rahat-rahat başa düşürsünüz. Şükür Allaha. Ancaq evin qaydalarından mamamlıqdır, yəni. Sözü papam da ona həval Allah böyüklükdən əsk eləməsin. Deyirdi mən gedən çörək dalınca, qazanç dalınca sizi qoymaram. Bir şeydən körüq çəkəsiniz. Nə uşaqları, nə səni. Uşaqlar səndən çəkinir. Sən ancaq onların oxumağı, təlim tərbiyəsi ilə məşğul ol. Qalan iş mənim boynuma. Saxlamaq, yedirtmək, içirtmək, gəzdirmək. Bunlar hamısı mənim. Deyir, başınızı üzərliyə çevirin. Mütləq, çevirərik. Niyə yox, mənim qaynanamın özəlliyi olur. Mamam elə şeylərə fikir vermir. Tək Allah qorusun. Namaz qılan insandır. 51 dənə qoydur. Mən hərdən deyirəm ki, mama, sən Allah o namazda mənim üçün belə qəşək-qəşək dualar elə gələm. Belə hər şeydən, xatadan, bəladan hepsi olaq. Hamı üçün eləyirəm. Hamı bütün Azərbaycan xalqımız o qədər zülüm çəkdi bu müharibədə. O qədər Allah təala prezidentimizə uzun ömür, can sağlığı versin. Fəxr eləyirəm onunla mən. Amin. O Şuşanın xəbərini verəndə inan mən dizimi qoydum yerə ağladım uşaq kimi. Heç gözümə inanmadım. Cəm şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Onların hesabınadır. Bəli, bəs onların hesabınadır. Bəs nə? Demək belə, mama elədim, qutardım. İndi resepti yazacaq videonun altına. Arxayın olun. Mama, belə dilimdə deyirəm, qoy bilsinlər də. Resept 4 dənə yumurta. Aha, 4 dənə yumurta. 1 çimdik duz. Aha. 1 stəkan final yağı. Aha, 1 stəkan peso, şəkər tozu. Sonra vanil bir başqa. Bir başka kabartma tozu. Hadi sizin sağlığınız. Bir çimdik duz. Sonra da 2 stekan da un. 2 stekan da un. Sonra da xəmirləri ayırdı. Ve sonra da xəmiri ikisi ayırdı. Digərinə 2 xörək kaşığı. İkincisindəkinə kakao 2 xörək kaşığı. Bir de olar. Bir xörək kaşığı elədin sən mənə. Bir bəsiliyədə yani 2 baxım çok katı düşer. Nə gözəl insanlar gördüm. Dilavər anaya salamlar. Öpürəm. Gülə 41 yazı. Sağ olsun. Rəşad nə dedi? Yazmadı. Ay günah. Sağ ol. Sənə çox sağ olun. Görməsin. Ay canım. Rəşad doktor yazmadı. Doktor buradasınızsa zəhmət olmasa yazın görək. Gəlirsinizmi? Birazdan keksimiz hazır olacaq. Artıq final mətbəx yağlarımız, final duru yağlarımız. Hətta mağamda başqa final da var. Süt qaldı söylüyorlar. Bəli. Bir stəkanda ilıq süt. Yazacağım onu. O birisi finalında da var. Mamı yağlardan istifadə edir şirniyyata, mətbəxtdən istifadə edir, duru yağından istifadə edir. Bəli. O da var, o da var və hazırdır, qoyacaq. Bir stəkan süt, bir stəkan duru yağ, 4 yumurta, bir çimdik duz, bir başqa vanil, bir başqa qabartma tozu. Doktor yazılmış. Bir stəkan peso. Yazdılar ki, Rəşad doktor dedi, gəlmir, çıxmışam, əməliyyatdan çıxmışam, başqa vaxt gələrəm. Başqa vaxt taşı olmayacaq. Yemədin, getdin, ay Rəşad. Sən axır vaxtlar yaman belə qaçaq olmasan. Hələni sevdiyirsən. İndi bunun üstünü düzəldiyim, qəşəkcəmə. Xoş olsun. Bax. Qoyaq bura finalımızı da.
Allah. Elə sorun formasıyla da kəsə bilər. Nə qəşəng oldu ay mama. Çox qəşəng oldu. Süpersən ya kız. Çox qəşəng. O bir dənə şeyləri incə sənət növü var idi. Ebruni. Ebruni, sağ olun, oxşadı. Nərgiz xanım da qoşuldu canlı yayımıza. Nərgiz xanım, qalxın yuxarı. Bir dənə uşaqlara deyin, qalxsın yuxarıda, Azərə deyin, yayın açarsın. Azər bir dənə gəlsin də bura, Nərgiz, qoyuruq pişməyə. Alta qoydu. Musiqi dəqiqələri olsun. Neçə dərəcədə, neçə dəqiqə mama? Deməli, 180 dərəcədədir, 25 dəqiqəyə, 20 dəqiqəyə pişəcək. Yəni, qabı qalın olmalı, nəzərə alıb 30 dəqiqədə ola bilər. 30 dəqiqədə ola bilər. Çünki mən nazik deyim. Gəl bura, mənim burada mal. Orada bizim də şəklimiz olmalıdır. Mənim şəklim. Allah. 18 yaşım var burada. 18 yaş. Təsəvvür eləyirsiniz uşaqlar. 18 yaşım. Və bu şəkil mən Bərdədə çəkdirmişdim 11-ci sinifdə oxuyanda və hələ də o vaxtdan bu günə qədər babam, mamamın belə servislərinin içərisindədir. Bu keçən dəfə aldığımız qabdır, hə? Hə, mama aldığım qabdır. Sən xoşladığın dəstə. Mama aldığım qabdır.